Salam əziz dostlar, Labirint TV-yə xoş gəlmişsiniz. Mən bugün sizə Al Dədənin əfsanəsini oxuyacağım. Bağdadda Ərəb xəlifəsinə belə bir xəbər çatır ki, Odlar ölkəsində Al Dədə adlı bir şəxs peydə olub. Bu şəxs möcüzələr yaradır, özü də odda yanmır. Xəbər xəlifəni çox maraqlandırır. Deyilənlərin doğruluğunu yəqin etmək üçün yanına 3 adam çağırır. Elə bugün Odlar ölkəsinə yola düşün. Orada Al Dədə adlı bir şəxs peydə olub. Gedin, yoxlayın. Əgər doğrudan da möcüzələr çıxarırsa, ona toxunmayın. Yox, elə olmazsa, onu məhv edin. Yurdunda heç bir nəfər də salamat qoymayın. Ərəblər Al Dədəni Haçaqaya deyilən yerin yaxınlığında tapırlar. Görürlər ki, geniş çöldə yalmanları qısa örgülər kimi hörülmüş at ilxısı otluyur. İlxıda iki dayçanın yalmanı hörülməyib. Onlar bunun sirrini hündür daş üstündə oturmuş Al Dədədən soruşurlar. O deyir, bu dayçalar göysüdən çıxıb, ilxıya özləri qarışıblar. Xeyli söhbətdən sonra ərəblər hiss edirlər ki, qoca çox hikmətli adama oxşuyur. Dünyanın əvvəlindən axırından xəbər verir. Al Dədəni yoxlamaq istəyirlər. Bəlkə bir ocaq çatasan, yaman acımışıq. Al Dədə o saat qonaqların niyyətini başa düşür. Bilirəm, nəyə gəlmişsiniz, marağınız nədir, istəyiniz nədir, hamısını bilirəm. Ərəblər təəccüblənirlər. Biz ki, sənə hələ bir söz deməmişik. Bir kebab bişirim yiyək, sonra danışarıq. Altıda ayağa qalxıb ocaq çatır. Yaxındakı sürüdən bir quzu ayırıb gəsir. Quzunun qolunu, budunu, qabırğalarını çılpaq əlində közə tutub qızardır. Kebab bişir, Altıdanın əlinin tükü də qarsalanmır. Bu nə möcüzədir, deyə ərəblər heyrətlə dillənirlər. Möcüzə yoxdur, mən odlar diyarının övladıyam. O doğuluyam, o dodu yandırmaz. Sən öz qaladığın odda yanmazsa, ancaq biz qaladığımızda əməlli başlı bişərsən, heç külün də qalmaz, deyə ərəblər onun möcüzəsinə şək edirlər. Onlar bir qara göz qızını Al Dədənin qucağına verirlər. Sonra da yurd yerindəki təndirə qalırlar. Al Dədənin alovu göyə dinlənən təndirə salırlar. Təndirin ağzını isə iri sal daşlarla örtülür. Ərəblər elə düşünürlər ki, Al Dədə bu gecə təndirdə yanıb kül olacaq. Səhər onlar təndirin ağzını açanda gözlərinə inanmırlar. Al Dədənin başının tükləri, bığları qarlı qrovlu idi. Saqqalından buz salxımları sallanırdı. Bucağındakı qaragöz quzu isə qıpqırmızı bişmişdi. Ərəblər dedilər, bu əsil möcüzədir. Ey Al Dədə, bizdən istəyin nədir? Al Dədə xəlifənin elçilərinə cəsarətlə cavab verdi. Sizdən heç nə istəməyəcəm, amma məndən də istəməyin. Qoyun hərəninki özününki olsun. Başa düşmədik. Al Dədə yanındakı 4 ağac çubuğunu göstərib dedi. Bu ağacları 4 tərəfə atacam. Hazar düşsə ora toxunmayın. Ərəblər sevindilər ki, bir qocanın atdığı ağac o qədər duzağa düşməz. Odur ki, dedilər, qoy olsun. Al Dədə birinci ağacı atdı. Ağac göydə süzdü, görünməz oldu. Ərəblər soruşdular. Ağac hara düşdü, Savalan dağına, deyə Al Dədə cavab verdi. Al Dədənin ikinci ağacı Şah dağına, üçüncü ağacı Alqız dağına, dördüncüsü Ağrı dağına düşdü. Ərəblər dedilər, bu ki elə odlar ölkəsidir. Al Dədə gülümsündü. Xeyr, odlar ölkəsinin heç parası da deyil. Ərəblər odlar ölkəsində elə bil oda düşdülər. Alışıb yanmağa başladılar. Tələsik Al Dədədən ayrılıb birbaş Bağdada üst tutdular. Bəli, əziz dostlar, bugünlük Labirint TV-dən bu qədər. Hələlik!